Hazırda yanında dayandığım bu ağacın hündürlüyü 30-40 metr olar, diametri de yarım metre yaxındır, amma köklərindən ən yuxarı hissəsinə qədər qurumuş vəziyyətdədir. Elə hazır ki, küləkli havada bu ağacın nə kimi təhlükə yaratdığını təsəvvür etmək heç də çətin deyil. D.az xəbər verir ki, ARB TV-də məsələ ilə bağlı Yasamal rayon bələdiyyəsinə müraciət edib. Qurumun əməkdaşları birbaşa əraziyə gəldilər. Ekologiya Təbii Sərvətlər Nazirliyinə müraciət də olunub, oradan da rəy alınıb və ağacın kəsilməsi hələ də qalıb. Orada tut ağacları qeyd olunduğuna görə yəqin qalıb, amma biz indi sakinlərdən, burada işləyən işçilərdən də xahiş edirik ki, təkrar bizə müraciət etsinlər. O müraciət əsasında biz Ekologiya Təbii Sərvətlər Nazirliyinə müraciət eləyək, götürmə vərəqəsi verək və bu ağacların götürülməsi, yəni təhlükədirsə götürülsün. Qurumda deyildi ki, vətəndaşların yenidən əraziyə yayacağı təqdirdə problem qısa müddətdə həllini tapacaq.